Salam aziz dostlar. Bugünkü videomuz bir balaca üzücü video olacak. Deməli bugün səhər-səhər mən quşları yemləyinə gedəndə zakot ciltlərindən dişisi ölmüş vəziyyətdə tapdım. Deməli mən o ciltləri saxlayanda dişinin 2 yaşı var idi. Zakolar da 3-5 yaş arası bala verməyə başladı. Yəni 5 yaşından önce 7000 yaşına çatır. 3 yaşında da yumurtaya bilər ama çıxartmamaq təhlükəsi var belə deyək. Veyahut da yumurta tərsə gəlmək təhlükəsi var. 5 illəri tamam idi. 3 ildir mən onları gözləyirdim yumurtaya yazarlar. Bu günləri dişi ölü vəziyyətdə tapdım qəfəsində. Və yardım ki görüm nə məsələdir. Quş sağ sağlam quşdur, əkizanı yerində, küçük yerində. Hər gündə yiyir, yəni kefi də sağ, niyə ölsün? Yəni yarmağımı da çəkmək istəyərdim, amma kamera tutacaq üçün iki əllə işlədiyimə görə kamera tutmağa üçün imkan olmadı. Şəkilləri sizinlə paylaşacağım. Deməli, şəkili ekrana gətirəcəm. Ekranda görürsünüz, içi salatı tərtəmiz, ürəyi təmiz, bağırsaqları tərtəmiz. Hətta bax, yaxınlaşdırıram burada, baxın, qarında yumurtaları da var. Yəni, bu da o göstərir ki, haradasa bir aya, uzağa, ay yarıma bu quş yumurtayacaqdı. Dostlar, niyə öldü? Bir balaca araşdırma aparandan sonra, yenə də şəkili yaxınlaşdırıram, qara ciyarından, rəngindən şübhələndim. Yaxınlaşdıranda, diqqətlə fikir verin, qara ciyarı sürmüş vəziyyətdədir. Yəni, ölüm səbəbi 100% qaraciyarı belə deyək, iflas edib. Qaraciyarından ölüb bu quş. Və bu niyə belə oldu, neydən oldu? Yəni, mən bu quşları normal yemlə bəsləyirəm. Qaratımı, axtımı, vələmiri, yəni hər şeyi. Hətta meyvələrdən tutmuş, göy-göyərçindən tutmuş, kələm, kök, alma. Yəni, hər şeydə, hər şeydə, bunların hər şeyi izlədə. Bu qara ciyər niyə körransın? Yəni, bilən varsa, kommentlərə yazsın, xayiş edilən. Belə. Adətən, çox suallar gəlir ki, zako niyə bahadır? Zako quşu niyə üçün belə bu qədər qiymətlidir? Yəni, ən azından mən 3 ildir bu quşun bala almaqsını gözləyirdim. Kim bilir bala verəcək, verməyəcək? Onların dişi erkəkliyin seçə bilmək üçün yəni adamlar var ki, məsələn, saxlayır, iki də erkəkdir. Amma alanda deyirlər ki, bir erkək, bir dişidir. Və yaxud da saxlayır, bir erkək, bir dişidir. Yadından illər keçir, görür ki, mən ikisi də dişidir. Yəni, hər halda quşdan bala almaq asan olsaydı, bu qiymət olmaz. Qiyməti ucuz olmaz. Belə, üzücü xəbər də olsa, istədim ki, video çəkim, sizinlə paylaşırım, siz də görəsiniz. İnşallah ki, növbəti videomuzu daha yaxşı bir mövzu haqqında çəkib paylaşaram. Quşun da deməli, ölmək səbəbində qara ciyərindən aşkarladım. Yəni, göz qabağındadır, qara ciyərdir, gördünüz. Bugünlük videomuz da bu qədər. İnşallah gələn videolarımızda daha ürək açıcı bir şeylərlə tapıb çəkib paylaşaram. Abunə olub bəyənməyi unutmayın. Heç kəsin başına belə bir şey gəlməsini arzu eləmirəm. Gözünüz yerə qalsın, növbəti videoda görüşmək üzrə. Gələmək.